Abadın hal-hazırda 5 regional mərkəzi var, amma 2020-ci ilin əsas perspektivlərdən biri də növbəti regional mərkəzinin açılışıdır ki, bu da Asan Həyat Kompleksi çərçivəsində Tovuzda baş tutacaq. Tovuz Abad Regional Mərkəz, eyni zamanda da Asan Həyat Kompleksi çərçivəsində Tovuz Abad Məktəbi də yaradılacaq ki, orada müxtəlif peşə sahələri üzrə yerli əhali və Tovuzun əhatə dairəsində daxil olan şəxslər müraciət edərək təmənnasız kurslardan, Abadın təlimçiləri vasitəsilə keçirilən təmənnasız kurslardan yararlana bilənlər. Tovuzda növbəti, yəni 2020-ci il üçün yaradılacaq yeni məsələlərimizdən də biri də Tovuz Abad Faktoru olacaq. Bildiyiniz kimi Abadın ilk yəni istehsalat kompleksi Qubada yerləşir. Növbəti addım olaraq Tovuzda olacaq, amma bu kompleksin istiqaməti bitkilərin qurudulması və emalı müəssisəsi olacaq. Eyni zamanda da Qubada növbəti bizim bir müəssisəmiz işıq görəcək 2020-ci ildə qablaşdırma müəssisəmiz olacaqdır. Elə o da növbəti istehsalat kompleksi faktori olacaq, yəni ki Quba faktori nömrə 2 olaraq. Məlum olduğu kimi keramika sayəsində də təbii ki Abad çalışır ki sənətkarlara da dəstək göstərsin. Regional sakinlərə müxtəlif sahələrin öyrədilməsi, onlar üçün şəraitin yaradılması, imkanların yaradılması sayəsində hal-hazırda Şəki Keramika Tətbiqi Sənət Mərkəzi fəaliyyət göstərir. Onun addımı növbəti addımı olaraq isə Nardaranda sırf növbəti keramika mərkəzimiz fəaliyyətə başlayacaq.